Dövrümüzdə texnologiya sayəsində aça bilmədiyimiz qapı yoxdur. Ancaq bugün izləyəcəyimiz videodakı qapıları açmaq üçün texnologiyadan daha çox şeyə ehtiyac var. Niyəmi? Bugünkü videomuzda bu suallara cavab tapmağa çalışacağıq. Kanadada yerləşən Palm Springs otelində baş verən bəzi qəribə hadisələrə görə möhürlənmiş bir otaq var. 873 nömrəli otaq. Oteldə işləyənlər və qonaqlar bu otaqla əlaqədar bir çox qəribə şikayətlər edirdilər. Ruhlardan bəhs edilirdi. Balaca bir uşaq, çamadan daşıyan bir otel işçisi və bir gəlin gördüklərini iddia edirdilər. Gəlinin ruhi hekayəsi 1920-ci ildə oteldə baş verən böyük yanğına əsaslanır. Gəlin toy günü oteldə baş verən yanğından qaçarkən pilləkəndən yıxılıb boynu qırılıb və ölüb. Ölmədən əvvəl isə 873-cü otaqda qalırdı. Bu hadisədən sonra bu otaqda qalan digər qonaqlar gecələr kimisə özlərini yataqdan itələdiklərini deyirdilər. Xadiməkilər isə otağın divarında uşaq əlizlərinin olduğunu və onları təmizlədikləri halda növbəti gün onların yenə də orada olduqlarını deyirdilər. Otel rəhbərliyi bütün bu şikayətlərdən bezdi və 873 nömrəli otağın qapısını kilitlədi. Otağın qapısının üzərinə divar kağızı çəkilərək gizlədildi. Koridorda qapının yerini tapmaq mümkündür, amma içəri girmək isə qeyri-mümkündür. Tac Mahal dünyanın ən gözəl tikililərindən biri hesab olunur və dünyanın irsi siyahısındadır. Onun hekayəsi də özü kimi maraqlıdır. Tac Mahal 1632-ci ildə həmin dövrün imperatoru Şah Cihan tərəfindən çox sevdiyi və 14-cü uşağını dünyaya gətirərkən ölən həyat yoldaşı Mümtaz Mahalın adına tikilib. Tikintisi 20 il çəkib. Onun tikintisində 20.000 işçi və 1000 fil işlədilib. Əsl sevginin simvolu olaraq görülən tikilinin içərisində Şah Cihan dövründən kilitlənən bir çox qapı var. Hökumət bu qapıların heç vaxt açılmayacağını deyir. Bəs niyə? Bəzi insanlar şahın və ailəsinin dəf olunan otağına gedən bu qapıların açılmamasını və ruhların narahat edilməməsini deyirlər. Bəziləri isə bu otaqların Şah Cihan tərəfindən tikilmədiyini və bir Hind məbədinə aid olduğunu bildirirlər. Bu otaqlara giriş qadağan olunduğuna görə bu deyilənləri yalnız təxmin edə bilərik və qapılar arxasındakı sirrin yaxın gələcəkdə öyrənməyimizin mümkün olmayacağı görünür. İlk Çin imperatoru Qin Shi Huangın məqbərəsi dünyanın ən böyük arxeoloji tapıntılarından biridir. Burada torpaqdan düzəldilmiş çoxlu heykəllər ordusu var. 800 əskər, onlarla at və silah heykəlləri var. Eramızdan əvvəl 210-cu ildə tikilən məzar hələ də açıqlanmayan bir çox sirlərlə doludur. Bunlardan biri də imperatora aid qəbrin olduğu otaqdır. Məzarın qapısı açılmır. Bunun iki səbəbi var. Birincisi çox təhlükəlidir. Çünki arxeoloqlara görə qapının arxasında içəri girən birini öldürəcək dələlər var. İkincisi isə qapını sarsılmadan çox həssas bir şəkildə açmaq lazımdır. Çünki gildən hazırlanmış məqbərənin dağılma təhlükəsi var. Bu səbəbdən qapını açarkən baş verə biləcək bir sarsıntı bütün qəbrin məhv olmasına səbəb ola bilər. Kim bilir, bəlkə də qapıda gözləyən torpaqdan hazırlanmış bu nəhəng ordu hələ də imperatorun ruhunu qoruyur. Əlbəttə ki, texnologiya yaxın gələcəkdə qapını açmaq üçün bir yol tapacaqdır. Ancaq açıldıqda insanlığın nə ilə qarşılaşacağı şübhə altındadır. Padmanabh Apsvay məbədi Hindistanın Kerala bölgəsində yerləşir. 16-cı əsrdə tikilən məbəd istifadə edilən xüsusi bir sarı boya səbəbilə qızıl kimi parıldayır. Məbəd özündən daha köhnə olan 6 böyük zirzəminin üstündə inşa edilmişdir. Məbəd 16-cı əsrdən bugünə kimi bağlıdır. Hindistan hökuməti bir neçə il öncə 5 zirzəminin qapılarını açmağa icazə verdi. Bütün dünya bu sirli qapıların arxasında nə olacağını böyük maraqla gözləyirdi. Qapılar açıldığında ortaya çıxan şey bu qədər vaxt gözləməyə dəymişdi. Zirzəmilər qızıl və zinət əşyaları ilə dolu idi. Tapılan xəzinə 1 trilyon dollar dəyərində idi. Cəmi 6 qapı var idi, amma 5-i açılmışdı. Bəs niyə? Çünki 6-cı qapının lənətləndiyinə inanılır. Lənəti pozulmadan qapı açılarsa, bura girən insanların və hətta bütün Hindistanın lənətlənəcəyinə inanırlar. Qapı digərlərindən fərqlidir. Açmaq qolu yoxdur və ilan motivləri ilə bəzədilib.
Qapının açılması üçün lənətin bir Hindistanlı rahib tərəfindən pozulmalıdır. Ancaq problem də elə buradadır. Çünki bu qədim lənəti poza biləcək təcrübədə olan bir rahib dünyada yaşamır. Buna görə də qapının arxasındakı sir müəmmalı olaraq qalmaqdadır. Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək